Dövlət Su Ehtiyatları Agentliyinin Şəmkir rayonunda fəaliyyət göstərən idarəsi Şəmkir rayonunun mövcud torpaqlarının suvarılmasını həyata keçirir. Görülən kompleks meliorativ tədbirlər nəticəsində əkin aparılan torpaq sahələrindən bol məhsul əldə olunur. İdarənin balansında 841 ədəd tam işlək vəziyyətdə olan su artezian quyusu, 17 ədəd nasos stansiya, 993 kilometrdən artıq uzunluğunda kanal və kollektor mövcuddur. Suvarma suyunun maniyyəsiz və itkisiz olaraq sahələrə çatdırılması üçün idarə tərəfindən mütəmadi olaraq kanalların lildən təmizlənməsi, o cümlədən beton üzlüyə alınması işləri davam edir. Şəmkir rayon ərazisində 53.000 hektara yaxın yararlı torpaq sahəsi mövcuddur. Yararlı torpaq sahələrinin suvarılması üçün 5 istiqamətdən su götürülür. Şəmkir çayından, Kürt çayından, Subarçıdan quyularından, qaynama göllərindən və Zəyim çayından istifadə olunaraq suvarma suyu ilə vətəndaşlar təmin olunur. Şəmkir rayon ərazisində 9 ədəd su qaynama gölləri mövcuddur. Üzərində dayandığımız Keçil kəndində yerləşən qaynama göl vasitəsilə vətəndaşlara suyun verilişi təmin olunur. Qeyd edək ki, idarə tərəfindən çay məcralarının tənzimlənməsi işləri də aparılır ki, ötən il bu işlər 146 min kubmetrdən artıq hissədə görülüb. Bundan başqa 12 ədəd subartezian quyusu əsaslı, 308 ədədi isə cari təmir olunub.